Şamaxı şəhərində qəhrəman şəhidimiz Kənan Quliyevin 5-ci il dönüm mərasimi qeyd edilir. Allah'tan şəhidimizə, cəmi şəhidlərimizə rəhmət diləyirəm. Allah bütün şəhid ailələrinə bol sabır versin. İnşallah ruhları şad, məkanları cənnət, məqamları ucu olsun bütün şəhidlərin. Yaşlamalı, tarihi boyu canını bu vətənə qurban verən qəhrəmanlarımızı rəhmətlə anırıq və bugün şəhadətinin 5-ci il dönümü olan Quliyev Kənan Vaqifoğlunu rəhmətlə anırıq. Allah anası İlhamə xalıya, Vaqif əmiyə səbir, güc dözüm versin. Və bi haqqi Muhammedin və ali və bi hürməti surətəl Fatihəti məs-salavat. Allahümme sallallahu aleyhi ve sellem. Allah rəhmət eləsin. Allah məkanların cənnət, məqamların uca eləsin inşallah. Rəhmət diliyirik. Azərbaycanın üzərini bir qara bulud alarkən, Azərbaycanın igid, mərd və şücaətli oğulları öz sinəsini düşmən gülləsinə sipər edərək Qarabağ Azərbaycandır dedilər. Babalarımız nə qədər çox şəhətləri tanımadığı yerləri canlısı. Biz də bu 5 ildə tanımadığımız yerlərə, tanımadığımız yerlərə, tanımadığımız nəzarətləri gəlsin. Allah polislərimizi qorusun. Biz şəhid ailələrinə diqqət nəzər yetirirlər. Şəhid atalarına, şəhid analarına Allah'tan səbir diləyirəm. Dünyasını dəyişmiş şəhid valideynlərinə Allah'tan rəhmət diləyirəm. Gələn ayaqlarınız var olsun deyirəm bugünkü gündə İlhamə bacımı, Vaqif qardaşıma qoymamışsınız. Mən bilirəm sənin ağlamağın bala dərdinin ağlamasıdır. Sənin oğlun və bütün hamısı qəhrəman olurlar. Kənan balamızın timsalında bütün şəhidlərimizin il dönümü mövlud olan şəhidlərimizin məkanı cənnət olsun. Allah əsl qaziləri, əzalarının bir hissəsini Qarabağda qoyub gəlmiş qazilərimizi, veteranlarımızı qorusun. Bu ordunu qorusun ki, bizim bu balalarımız ordunun mənsubları idi və indi yenə də düşman, xain düşman ilə üzə durub vətənimizi qəhrəmandır. Mən inanıram bu xalqımız nə qədər yaşayırsa, Azərbaycan nə qədər varsa, üç şənki bayrağımız nə qədər dalğalanırsa, bu balalarımız yaşayacaq və yaşatmağa bizim hamımızın mənə borcumuzdur. Burada valideynlər demək olar ki, mənim ürəyimdən keçən bütün sözləri, fikirləri ifadə etdilər. Qeyd etmək istərdim ki, biz Kənan, burada uyuyan və ümumiyyətlə Azərbaycanın şəhid övladları bizim gələcək nəsil üçün nümunədir. Düz 5 il bundan qabaq Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Müzəffər ordumuz 30 illik həsrətdən sonra torpaqlarımızı işğaldan azad edərkən bugün şəhadətinin 5 ilini qeyd etdiyimiz Kənan qardaşımız və onun timsalında bütün Müzəffər ordunun bütün fərdlərinin qəhrəmanlığı ilə torpaqlarımız işğaldan azad. Kənan qardaşımızı biz tədbir etməyik bir şey yox. Allah Kənan qardaşımızın timsalında bütün şəhidlərimizə rəhmət eləsin. Mən hər tədbirlərdə iştirak etdikdə şəhid qardaşlarımız haqqında danışmaq mənim üçün bir daha çox çətindir. Çünki biz silahdaş olmuş. Ölənimiz, yaralımız, qalanımız vətən dedi.
Vatan dedi kalbimizin döyüntüsü, tam duygusu, fərqi yoxdur harda oldu. Hem vatanda, hem gurbətdə, zamanımız, məkanımız, məqamımız, vatan dedi. Geldi tapdı. Aktı göz yaşları, sel oldu kenar. Sen vatan eşkini zirvede tuttun. Ruhun semalara yol attı kenar. Sesinle sevilen İlhame Xala. Hesretle boylanır, sen gelen yola. Şehitli adıyla çaktığını sola. Ruhun semalara boy attı kenar. Çok sağ olun ki bu gündə bizi tək qoymadınız. Allah kimsələrə bala adısı yaşatmasın. Bala adısı çox çətindir. Yəni bu şəhid anaları. Bala itirmiş analar mənim başa düşər. 5 ildir mən yaşamıram ki. Heç bir analar da yaşamır. Allah kimsələrə bala dağı göstərməsin. Bala dağı çox ağırdır, çox çətindir. Mən də bir oğlumu Şananlı vətənə qurban Bütün verirəm. Azərbaycan şəhidlərinin və bu qəbirstanlıqda uyuyan şəhidlərimizin şəhadətinin il dönümü olan Quliyev Kənanın da ruhuna Fatiha. Allah şəhidlərimizə rəhmət eləsin. Sağ olun, var olun. Allah məkanların, cənnət məqamların ucu eləsin inşallah.